kanalıma hoş geldiniz. Bugün eklir pirojnasının reseptini çekip sizinle bölüşmek istiyorum. Bunun için yumurta, un, süt, su, tuz ve şeker tozu ve kereyağı lazım olacak. Resepti dakiklikle ben alt yazılarda yazıp göstereceğim. İlk evvel yarım stekan ılık şekilde süt, yarım stekan su, 2'de 1 çay kaşığı şeker tozu, 2'de 1 çay kaşığı duz ve 100 gram kereyağı elave edirik ve bu karışığı van kodda gazın üzerinde ermeye koyuruz. Ocağın üzerinden götürdükten sonra bakın böyle bir karışık alınır görürsünüz ve unumuzu elave edip düğün emele gelmesin diye tez karıştırırız. Bakın görürsünüz karışığıyla karıştırdık ki düğünler kalmadı. İndi yeniden ocağın üstüne koyup bir kadar kızdıracağız. Tez karıştırırız. Bakın bu derecede eyni cinsli kütlə alınan kimi. Bakın o derecede karıştırırız ki artık tavaya yapışmış. Gazın altını söndürürük ve soymağa bırakırız. Ocağın üzerinden götürdük. Baxın, parmağımızı saxlayırıq. Görürük ki, bax, istilik bir qədər var. Ama parmağımızı çekmir, yəni yandırmır. Onda başlayırıq bircə-bircə yumurtalarımızı töküb yaxşıca karıştırmağa. Yumurtaları tökdükdən sonra ilk əvvəl xəmir ayrılır bir-birindən. Ama korkmayın. Sonra karıştırdıqca yenə birləşir. Əvvəlcə bir yumurtanı əlavə edirik. Dediyim kimi, xəmir hissələrə bölünür. Ama axırda yine bir yere yığışacak. Onu da qeyd edeyim ki, mən bir stekandan bir qədər artıq undan istifadə elədim. Ona göre evvelde mən qeyd eləməmişdim. Yumurtanın bölüyündən, daha doğrusu yağın, südün həcmini asılı olarak bunu nə qədər aparacağını tam dəqiqliklə mən sizə demişdim ki, reseptin sonunda yazıb boyacağım. Baxın, görürsünüz, eyni kütlə alınandan sonra ikinci yumurtamızı əlavə edirik. Çalışın taxta qaşıqdan istifadə edin ki, qarışdırmaq sizin üçün rahat olsun. İndi üçüncü yumurtanı əlavə edəcəyik. Demək olar ki, artıq alındı. Yumurtalar büyük olduğu için ben 3 yumurtadan istifadə elədim. Siz de ölçüsüne bakarak 4 veya 5 yumurtadan istifadə edə bilirsiniz. Sonda bakın bu şekilde xəmir alınmalıdır. Aziz izleyiciler, bir qədər soyduqdan sonra bakın formaya tökürük və istediğimiz formanı veririk. Birbirinden bir qədər aralı edirsiniz. Bakın. Baxın, bu formada hazırladıqdan sonra əvvəlcədən qızdırılmış 210 dərəcəli sobada əvvəlcə 15 dəqiqə müddətində bişməyə qoyuruq. Sonra isə sobanın zəif xodda, yəni 170 dərəcə Selsidə yarım saat ərzində pişirəcəyik. Əziz izləyicilərimiz, artıq eklerləri mən sobadan çıxartdım. Onu da qeyd edim ki, sobaya qoyduqdan sonra qapağı heç vaxt açmayın, tam pişənə kimi qoyun. Baxın, belə bu şəkildə, bu dərəcədə qalxsınlar. İndi isə mən içinin necə pişdiyini sizə göstərəcəyəm. Baxın, görürsünüz, bu dərəcədə pişmişdir. Çiğ deyildir. İndi kremle doldurub servis eləyəcəyik. Əziz izləyicilərim, artıq eklerlərimiz hazırdır. Görürsünüz, içini də kremle doldurmuşuq. Kim hansı kremle zövqə görə istəyirsə doldura bilər. Mən adi kremle istifadə elədim. Tatlaşdırılmış südlə kərə yağını karıştırıp bir vanil de əlavə etdim. Siz de pişirin, afiyetlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.